Azərbaycan Respublikasının əməkdar artisti Kenzalə Əliyevanın həyat yoldaşı Röyal Əliyev sosial şəbəkədəki paylaşımı ilə diqqət çəkir. Son xəbər al xəbər verir ki, sənətçinin həyat yoldaşı öz fotosunu paylaşaraq bu sözləri əlavə edib. Həyatda bəxti gətirməyən, ailədə bədbəxt olan sən. Yaşadığın evdə xoşbəxt olmayan sən. Bir sabah oyanırsan və bir taksi çağırıb yollanırsan hansısa mola. Özünə geyimlər seçirsən, salona gedib bəzənirsən və hansısa özəl bir günə dəvətlisən. Dostlarla bərabərsən və sən çox xoşbəxtsən. Hər şeyi unudursan, sən çox xoşbəxtsən. Əylənirsən, gülürsən, özünü insan kimi hiss edirsən. Aynada özünə baxırsan. Çox gözəlsən və hər şeyin sonu olduğu kimi gecənin də sonuna gəlirsən və yenə taksiyə oturub evə gəlirsən və özünü ətrafa xoşbəxt göstərməyə davam edirsən. Sabah qalxdığın yerdən həyatına davam edirsən. Yenə bezmək və yenə evdə kimsə anlamır və yenə sən bədbəxtsən. Mən isə Rəbbimdən hər bir kəsə xoşbəxt olmağı arzu edirəm. Bir gün deyil, həmişə.